Bakının Nərimanov rayonunda Ulduz metro stansiyasının yaxınlığında yanğın baş verib. Nəticədə ümumi sahəsi 800 kvadrat metr olan beton konstruksiyadan ibarət yüngül metalların preslənmə sexində ümumilikdə 60 kvadrat metr sahədə metal tullantıları və bitum qalıqları yanıb. Fövqəladə Hallar Nazirliyinin dövlət yanğından mühafizə xidmətinin yanğınla mühafizə bölmələri yanğının geniş əraziyə yayılmasının qarşısını alıb və qısa müddətdə yanğın söndürülüb.